Arkadaşlar Yunus, çok sağ olun. Eşk olsun. Zakaz veren de sağ olsun. Raks eyleyen de. Növbəti dostlarımıza, qonaqlarımıza söz vermek istəyirəm. Onların da öyrək sözleri var, təbrik sözleri var. Xahiş edirdim ki, heç kim incimesin, küsməsin. Məclis bizim məclisi, axırı, əvvəli yoxdur. Allahın köməkliyi ilə yola verəcəyik. Yuxarıdan tapışıq verədi. Hamı yiyib, içib, raks eləyib, təbrik eləməmiş. Getməyəcək. Ne vaxta kimi lazım olsa buradayıq. Ziyəddin, Bəxtiyar və Xəlil. Xoş gəlib, səfa gətiriblər. Gələn qədəmləri mübarək olsun. Buyursunlar mikrofon arxasına. Onların da ürək sözü, təbrik sözü buyursun dinləyək. Ziyəddin, Bəxtiyar və Xəlil. Xahiş edirəm, biraz tez edirəm, növbəti qonaqlarımız var, dostlarımız var. Onlar da təbrik eləmək istəyirlər. Xoş gəlib, səfa gətiribsiniz. Gələn qədəmləriniz mübarək olsun. Həmişə xeyir işlərdə. Kimin var, Allah sağlasın, kimin yoxdur, ona da qismət olsun bu gözəl gündən. Buyur, bir kəlmə. İcazə verin, hamınıza xoş gəlmiş deyim. Öz adım mən, öz yoldaşlarımın, öz bacanağımın, hansı ki özü burada yoxdur, ailəsi buradadır. Öz balalarımın adından, mehman qardaşımıza, Ceyran bacımıza, gözün aydına Ceyran bacım. Gözün aydına mehman, mehman qaçıb gizlənib yaqın kərdəsələr. Zərər yoxdur. İcazə verin sizin adınızdan, öz adımdan, öz ailərimin adından, öz yoldaşlarımın adından. Bir dəfə bu gözəl şənlik bayramı münasibətlə sizi təbrik edeyim. Gənclərə, cavanlara, hamı
çox-çox arzular elədi. Amma mən hamısından çox arzu elərdim ki, onların can sağlığı, onların xoşbəxtliyi olsun. Остальные потом купим, называется. Мейман, gözün aydın bir de kardeşim. Ceyran bacı, gözün aydın. Allah onları xoşbəxt eləsin, oğullu qız eləsin. Bu sözlərə mən yəqin ki, mənim bacanağım Ziyadın da təhəyə. Bizim eyni sözlərimizdir. Sözü verən bizim ən cavanımıza. Gözünüz aydın olsun. Allah xoşbəxt eləsin, Allah'ın da bizdə olsun. İnşallah canan adlı köprətin peynişlər edəm. Allah xoşbəxt eləsin. Çox sağ olun təbrikimizə görə bir daha, çox sağ olun. Gələn qədəmləriniz mübarək olsun. Ürəyimiz, könlümüz nə istəyir? Qulluğumuz da hazırıq. Mətəldənlər. Boyana